Bakı'da 16 yaşlı kızın şarlıq saraylarından birinde keçirilməsi nəzərdə tutulan toy mərasiminin qarşısı alınıb. Doğru Xəbər Azərbaycan Qafqaz İnfo İstinadən xəbər verir ki, bununla bağlı Xəzər Televiziyası sujet hazırlayıb. Belə ki, həmin restoranın administratoru şifahi olaraq bildirib ki, Sabunçu rayon icra hakimiyyətindən onunla əlaqə saxlanılıb və toyun keçirilməməsi barədə xəbərdarlıq edilib. Həmin toy qeyri-müəyyən müddətə təxirə salınıb. Sabunçu rayon icra hakimiyyətindən isə bildirilib ki, məkanın sahibi qızın az yaşlı olduğu haqqında məlumat olmadığını bildirib. Bu səbəbdən də Sabunçu rayon ərazisində yerləşən bütün toy məkanlarına toy edəcək olan cütlüklərin öncə şəxsiyyət vəsiqələrinin təqdim edilməsinə göstəriş verilib deyə məlumatda qeyd olunur.